sifətində Elşən Tağıyev və həkim fitoterapevt Avropa Təbii Elmlər Akademiyasının professoru Fuad Mahmudov, Herbaflora şirkətinin nümayəndəsi Yalçın Məmmədov və bizim fitomerimiz Mansur Muradovdur ki, birazdan Mansur səndən söhbət eləyəcəyim, mən isə keçim masamın arxasına, bugünkü mövzumuzla söhbətimizi başlayaq. Belə, Elşən müəllim, şübhəsiz ki, mövzunu artıq dedik, dünəndən SMS-lərdən də gələnlər var, bu mövzuda SMS-lər var. Mən istəyərdim ki, siz bir aydınlıq gətirəsiniz, yəni astma və tənəfüs yolları xəstəliklərindən də sonra bir balaca, yəni geniş danışacaq. Buyuruz. Çox sağ olun, İşlət müəllim. Doğrudan da astma mövzusu çox aktual bir mövzudur bugünkü gündə. Yəni bu 21-ci əsrdə elmin, texnikanın inkişafı ilə əlaqədar olaraq astma xəstəliyinin intensivliyi artır və bəzi inkişaf edilmiş ölkələrdə mən bəzi statistikalar edirəm. Təəssüf ki, Azərbaycanda olan statistik məlumatlar bizim əlimizdə yoxdur. Amma deyək ki, Amerika Birləşmiş Ştatlarına və Almaniyadan bizim əlimizdə olan statistik məlumatlar göstərir ki, təşkil edək ki, Almaniya Federativ Respublikasında 80 milyon əhalisi var, məlumat üçün deyim ki, 4 milyon uşaq, sadəcə uşaq bronxial astmadan əziyyət çəkir. Yəni, bu xəstəlik nə qədər geniş yayılmış, nə qədər aktiv bir problem olduğu, yəni, bu oradan aydın olur. Və astma xəstəliyi, onu qeyd edim ki, uşaqlar arasında ən geniş yayılmış xroniki xəstəlikdir. Yəni, bir nömrəli xronik xəstəlikdir. Eyni zamanda böyüklər arasında da ürək damar xəstəliklərindən sonra təbii ki, tənəfüs yolları xəstəliklər, o cümlədən asma kifayət qədər aktual bir problemdir. Və bu haqda məlumat verilməmişdən əvvəl qısaca istərdim ki, tənəfüs yollarının anatomiyasını çox qısa bir-iki cümləli tamaşaçılarımıza izah eləyək. Və burada çox gözəl bir Herbaflora şirkətinin çox gözəl bir slaydı da vardır və bunun təqdimini ki, deməli, üst və aşağı tənəfüs yollarını, bəli, üst və tənəfüs yolları, üst və alt tənəfüs yollarını bölür. Üst tənəfüs yollarına deyək ki, burun, burunutlaq, traxeya və bəzi müəlliflər bronxları da oraya aid edirlər. Bəzi müəlliflər isə bronxları alt tənəfüs yollarına edirlər. Amma ümumiyyətlə, alt tənəfüs yolları dedikdə sadəcə ağciyər toxumasının özü, alveollar başa düşür və bizim bronxial asma xəstəliyi əslində ağciyər toxuması, yəni alveolların deyil, yəni hava yollarının, deyək ki, bronxların, bronxiyolaların problemidir və burada nə baş verir? Həmin proses zamanı üçlü bir proses gedir. Birinci, bronxların spazmı, ikincisi, bronxun selikli qişəsinin ödəmi və üçüncü prosesdə isə bronxda qatı seliyin ifrazı və bu üç yəni proses birlikdə bizə məlum olan klinik, klasik astma simptomlarını verir. Yəni astma sözü əslində boğulma deməkdir. Boğulma deməkdir. Yəni klasik tutmalarda astma xəstə məcburi vəziyyətdə olur və boğulma tutmaları ilə müşahidə olunur və tutmalar gecə vaxtları daha çox təsadüf olunur. Amma təbii indi elmin inkişafı ilə əlaqədar olaraq tam klasik formada astmaya rast gəlinmir. Yəni, astmanın artıq həm diagnostikası erkən mərhələlərdə mümkündür. Deyək ki, daha öncələr yalnız ağırlaşmış formalarda və daha irəliləyilmiş formalarında diagnoz qoymaq mümkündürsə, artıq elm təbabət o qədər inkişaf etmişdir ki, artıq biz ilkin mərhələlərdə astmanın diagnozunu qoya bilərik. Qısaca fikrət müəllim, yəni biz astma, kimlər astma xəstəliyi üçün riskdir? Yəni, hansı qrup əhali deyək ki, bu xəstəliyə meyillidir və onlar deyək ki, müəyyən bir qabaqlayıcı profilaktiki tədbirlər görməlidir ki, istər böyüklər, istər uşaqlar arasında deyək ki, ilk öncə qısaca uşaqlarda hansı qrup uşaqlar bu xəstələnməlidir, onlara məlumat verərdik. Deyək ki, deməli, ailədə allergik xəstəliyi olan uşaqlar, deyək ki, ya ata, ya ana və yaxud da ki, ailədə, ailənin digər üzvlərində allergik xəstəliklər, bu istər allergik rinit olsun, atopik dermatitlər olsun və yaxud elə astma xəstəlinin özü varsa ailədə bu risk faktoru isə bunu. Yəni, bu demək, anlama gəlməməlidir. Yəni, bütün xəstəliklər kimi əslində astma xəstəliyi özü də genetik meyillilik təbii var burada. Başqa faktor, amma yenə bu tamaşaçılarda yanlış bir fikir oyanmasın ki, əgər ailədə deyək ki, ya ata, ya ana, ya baba deyək ki, astma xəstəliyindən əziyyət çəkirsə,
və mütləq həmin ailədə astma xəstəliyinə uşaqlar və yaxud ailənin digər üzvlər astma xəstəliyinə tutulacaq. Elə bir anlama gəlməmələr, sadəcə meyilliyi, yəni digər insanlarla müqayisədə daha çox meyilliyi var. Digər bir faktor kimi siqaret çəkmək çox önəmli bir faktordur. İstərsə həm aktiv siqaret çəkənlərdə və passiv siqaret çəkməni, əslində passiv siqaret çəkmə daha ziyanlı hesab olunur və bu insanlarda, istər böyüklərdə və çox maraqlıdır ki, ailədə, əgər evdə, mənzildə siqaret çəkilirsə, həmin mənzildə olan ailənin bütün üzvləri, o cümlədən uşaqlar da astma xəstəliyi üçün risk qrupasındadır və ona görə də yenə də tamaşaçılara üstü bildirmək istəyirəm ki, belə bir zərərli adət, ümumiyyətlə siqaret çəkmə zərərli bir adətdir və bu adətdən imtina etmək imkanı daxili məqsədə uyğundur. Amma ən azından evdə uşaqların olduğu bir otaqlarda siqaret çəkilməsin. Başqa bir faktorlar kimi, hansı daha faktorlar var? Məsələn, evlərdə olan allergenlər daha geniş yayılmışdır və bunlardan da toz genələri çox geniş yayılmışdır. Toz genələri xovlu xalçaların, xovların arasında olur və ona görə də deyək ki, allergiya riski olan uşaqlara və yaxud xəstələrə biz həmişə müraciət edirik, deyirik ki, həmin xalçalar və xovlu xalçalar ümumiyyətlə evdən tam imtina etmək mümkün deyil, amma onları müəyyən bir dezinfeksiya edici məhlullarla təmizləyib, ən azından bu risk faktorunu azaltmış olmaq olar və rütubətin rolu, şübhəsiz mənzillərdə rütubətin rolu böyükdür. Bu cür xəstələr və yaxud bu xəstələrə meyilliliyi olan insanlar mümkün qədər az rütubəti və yaxud rütubət olmayan mənzillərdə yaşamalıdır. Və ən mühüm faktor kimi çox önəmli bir faktor allergik rinit. Allergik riniti olan şəxslər, istər uşaq, istər böyüklər olsun, mütləq bu xəstələyə meyillidirlər və əgər allergik rinit zamanında diaqnozun qoyulub müalicə olunursa, bu astma riskini təbii ki, azalmış olur. Və qısaca, yəni, əsas faktorlardan, təbii bu faktorlar çoxdur, onlarladır. Yəni, vaxtı məhdudu nəzərə alıb, sadəcə əsas faktorlar haqqında məlumat vermək. Doktor, mən belə bir sual vermək istəyərdim. Elə bundan bağlı çox maraqlıdır. Məsələn, adətən tənəfüs yolları xəstəliklərini çoxdur, amma tənəfüs yolları xəstəliklərindən, məsələn, vərəmi götürsək, çox zaman biraz qarışdırırlar, məsələn, astma ilə vərəmi qarışdırırlar, çünki nə mənada qarışdırırlar? El arasında bir dörsən deyir ki, filan kəs astmadır, birdən mənə vərəm keçər. Yəni, bunu dərk edə bilmirlər ki, astma keçici xəstəliyi, mən bu barədə istəyirəm, bir balaca aydınlıq gətirəsiniz. Bəli, yəni, astma və vərəm sadəcə hansı hallarda Yəni, bunda təbii yox, mütəxəssis yox, amma sadə insanlar bəzi qarşıdır. Çünki astmanın bir forması var, yəni öskürək, astmanın öskürək variantı. Yəni, deyək ki, bizim gördüyümüz klassik tutmaları müşahidə eləmirik. Xəstələr uzun müddətli öskürək, xüsusən də gecə öskürəklərindən əziyyət çəkirlər və biz ona görə də həmişə deyirik ki, uzun müddətli, səbəbsiz öskürəyin diferensial diaqnozlarından və mən bəzən verişlərdə qeyd edirəm, mən deyərdim ki, ən birincisi astma olmalı. Əgər deyək ki, xəstə həkimə müraciət edirsə və yaxud deyək ki, digər bir şəraitdə uzun müddətli, davamlı öskürəkdən müşahidə olunursa, xüsusilə də gecə öskürəkləri müşahidə olunursa, o zaman astma diferensial diaqnozun biri olmalıdır və xəstə o istiqamətdə müayinə olmalıdır. Bu mənada, yəni vərəmli xəstələr də adətən el arasında uzun müddət öskürəkdən əziyyət çəkirlər, ona görə ola bilsin. Burada müəyyən bir sadə insanlar qarışdırıla bilər. Bir də təhlükə. Astma təbii allergik xəstəlikdir. Təbii, astmanın allergik və qeyri-allergik forması da var. Yəni, endogen astma deyilən bir variant da var. Yəni, astma tam anlamda tam allergik deyil, allergik olmayan astma da var. Bu, ayrı bir söhbəti mövzudur. Sadəcə, yəni, sadə insanlara tamaşaçılara aydın olsun deyək ki, astmanın astma allergik xəstəlikdir, astma keçici xəstəlik deyil. Deyil, bax, mən bunu işləyəm. Qeyd etdiyimiz risk faktorları var. Vərəmsə, infeksiyon bir xəstəlikdir. Və keçicidir. Və hətta tənəfüs hava toz infeksiyasıdır. Yəni, bu tamam başqa-başqa. Əlbəttə, mütəxəssislər bunu heç bir vaxt qarşıla bilməz. Tamaşaçılarımız üçün danışırıq. Yəni, bu geniş auditoriya malik olan bir tamaşaçı kütləmiz var ki, burada insanları biz marifləndirməklə məşğuluq və ona görə də mütləq dərəcədə bu informasiyanı verməliyik ki, yəni, tax ki, vərəmdən qorxduqları qədər astmadan qorxmaya bilərlər, amma astmanı özləri üçün qorxmalıdırlar ki, yəni, hər bir adam bu xəstəliyə tutula bilər o zaman ki, düzgün, dəqiq ətraf gigiyenasına
əməl eləmirsə və həmçinin daxili gigiyenasına əməl eləmirsə. Biz isə qısa olaraq bir reklamlara ayrılaq. Reklamlardan sonra isə bir yerdə olacaq sizinlə tamaşaçılarımız. Qaldı ki, telefonumuzu bir daha xatırladıram ki, 492-80-54 və 69-74 SMS ünvanımız açıqdır ki, mövzumuz bu günləri tənəffüs yollarının xəstəliklərindən asmadır. Sabah isə stenokardiya olacaq. Ona görə də çalışın ki, SMS-lərdə bax elə bu mövzuda suallarınızı ünvanlayasınız. Reklamlar. Bu say Baxsel'dən gəlir. Sayın nəticəsini reklamlardan sonra biləcəksiniz. Təbiyyətimizin bizlərə bəxş etdiyi neymətlər sizin süfrələrinizdə fitanad limanadları kimi olacaq. Müasir texnologiyaların vasitəsilə çox təbii dad hər yeməyə xüsusi ləzzət qatacaq. Limon. Limon. Kəkotu. Kəkotu. İtburnu. Qızıl gül. Duşes. Həm uşaqların, həm yaşların sevdiyi dad. Fitanat. Təbii dad. Təbiiat. Əzizim, belə olmaz axı. Burax məni içəri. Yox, sən mənə yeni işinə söz vermişsən. Aldım, gətirdim də. Yenisini istəyirəm. Mən sənə yeni şirə hardan tapım axı? Bingodan zəmanə anaları və qızları. Ana, nə işimiz var burada? Bingo avtomatın formulu yenilənib, paltardakı çətinləkələr üçün enzimakt formulu tapıblar. Bingo avtomatın enzimakt formulunun tərqinədir, zəhmət olmasa deyərdiz. Baxın, bu məşhur qurumuş tomat ləkəsi. Bu da məşhur enzimakt açarları. Bingo avtomatlardakı enzimakt formulu ilə ləkə gözə çarpacaq dərəcədə təmizlənərkən ağlar da bozarmır. Anama bax, belə başı salın. Elə deyil ona. Təbii ki, həyatım. Xanım, imzanızı ala bilərəm, lütfən. Aha, məndən. Ana. Bingo avtomat indi enzimakt formulu ilə. Çətin ləkənin açarı artıq əlinizdə. Görəsən kimi göz döydük? Az deyirlər ki, gəlin yeni şirə gətirmələrini tələb eləyir. Nə danışırsan? Nə şirə? Yazıq bəy, bu vurxavurda yeni şirəni hardan tapsın? İndi parlaq rəngin gücü əlinizdədir. Yeni Vellaton daimi rəng musu. Cəmi 3 dəfə silkələyin, köpürdün və saçlarınızı boyamaqdan zövq alın. Vellaton daxili hoparaq rəngi saça bərkidir. Vellatonun ən canlı və bərabər paylanan boyası. Parlaq rəngin gücü öz əlinizdədir. Yeni Vellaton daimi rəng musu. Bax, onları görürsünüz. Onlar yeni şirə gətirməyimi tələb edirlər. Mən onlara bizdə olan bütün şirələri təklif elədim. İstəmədilər. Deyirlər ki, bura doğrudan da ən yaxşı restorandısa, o şirədən burada olmalıdır. Nə yeni şirə? Mən onlara hardan tapım bu yeni şirəni? Danışıyorum, neden sen? Bizim kimi bütün...